Dövlət Turizm Agentliyi ölkəmizin şimal-qərb bölgəsinə media tur təşkil edib. Agentlik şimal-qərb turizm koridoru üzərində yerləşən 6 rayon, Binəqədi, Abşeron, Qobustan, Şamaxı, Ağsu və İsmayılı rayonları üzrə ticarət və istirahət mərkəzlərinin müasir tələblərə cavab verən layihələrlə təmin edilməsinə xüsusi önəm verir. Agentlik tərəfindən ümumilikdə 400 obyektə baxış keçirilib, 280 obyektə yeni layihə verilib, 120 obyekt isə həm təhlükəsizlik baxımından, həm də qeyri-qanuni inşasına görə yol kənarlarından götürülüb. Şimal-qərb bölgəsi daxili və xarici turizm baxımından önəmli mövqe daşıyır. Bu səbəbdən agentlik Şamaxı və İsmayıllıya səfər təşkil edib. Media işçilərinin iştirakı ilə keçirilən turda bölgənin turistik potensialına diqqət çəkilib. Yerli sakinlərin təbii turizm sayəsinin inkişafından yararlanaraq gəlirlərinin artırılması istiqamətində də bir sıra tövsiyələr verilib. Biz imkanı olmayan vətəndaşlara agentlik tərəfində dəstək formasında müəyyən detallar da vermişik. Onlar Qarabağlılar olubdur, sonra müəyyən yaşlı insanlar olubdur, qüsuru insanlar olubdur, imkansız sahibkarlar olubdur. Şimal-qərb marşrutu ilə tanışlıq başa çatdıqdan sonra tur öz işini İsmayıllının Lahıç kəndində davam etdirib. Qonaqlar Lahıç Dövlət Tarix Mədəniyyət Qorumunu ziyarət edib. Ərazinin turizm potensialı ilə yaxından tanış olublar. Daha sonra xalçaçılıq və misgərlik sənəti üzrə master klas keçirilib. Bununla da tur öz işini başa çatdırıb. Vahid Fəxri, Kamal Hüseynli, Space Xəbər, Şamaxı. Gənc